Salam dostlar, qardaşlar və bacılar. Bugünləri biz Zabat qəsəbəsindəyik. İstixana kombinat deyilən məkandayıq. İdman klubumuza yaxın bir ərazidir. Çoxlu həm tələbələrin, həm ümumiyyətlə cəmaatın çoxlu şikayətlərin və problemi nəzərə alaraq biz bu vaxtda gördüyünüz bu ərazini, qamışlıq deyilən ərazini çəkməyə qərar gəldik. Oranı ictimailəşdirməyə qərar gəldim. Və indi onu yaxından çəkəcəyik. Ətrafı göstərəcəyik, biz gələk yaxınlaşaq yavaş-yavaş. Yəni, gördüyünüz bu ərazi bir tikinti də var. Yəni, o tikinti ümumiyyətlə nə üçün tikilib və niyə yanlış qalıb, o bilinmir ümumiyyətlə. Yəni, ona gəl, kimsə bilirsə, bu videonu kommentlər altında mütləq şərh edin. Şərhinizi yazın və deyin ki, bu o vaxtları bu, nə üçün tikilib. Çünki mən bilmirəm, 3 ildir mən bu idman klubumuz burada fəaliyyət göstərir və 3 ildir mən bu qamışlığı bura görürəm. Yəni, bu qamışlıq belə deyilənlərə görə hələ bir, məndən bir qabaq da bir 3-4 il burada var aşağısı. Amma dəqiq rəqəmi bilmirəm. Yaxınlaşaq və yaxınlaşaq. Ətraf mühit zizibil içindədir. Gördüyünüz kimi. Hələ yaxınlaşsaq, hələ bu gördüyünüz hələ bir balaca bir hissədir. Yəni, indi ətrafı oradan çəkəcəyik, həm sağından, həm sola o şey, franıb hər tərəfə çəkəcəyik. Ona görəsiz ki, bu necə bir böyük miqyaslı bir problemdir. Yaxınlaşsaq. Ayaqla maşında necə Əsasən bu sol tərəfi çəkəcəyik, çünki ən böyük problem ilə bu sol tərəfləri qamışdırın, oranı göstərəcəyik. Yəni qabaqdan yay mövsümü gəlir və yay mövsümündə ümumiyyətlə buradan qurbağa səsindən, ağırca qanaddan bir də ki, üfunətdən durmaq olmayacaq. Yəni bu başlayan xəstəlik var bu zonan. Bax, zibirlikdə, bax, zibirlikdə. Bir gördüyünüz kimi zibir, bina da yanıqsıq qalıb. Bilinmir nə tikilir, nə tikmək istəyirlər burada. Çatdıra bilirsən? Səs tam çıxır. Ha? Səs tam çıxır. Səs çıxır, narahat olma. Burada burada qabaqlar biraz zibirli idi, aslında çox zibirli. Biraz buraya gəzdirdilər. Cəmaat yaxın özü əl gəzdirib. Amma bura qabaqlı yapmadı ki, çox zibirli idi. Şimdi baxın, qamışlıq tündürüyünə buydu. Yəni, kəndində deyək də bu istixana kombinatının mərkəzi sayılır bura. Baxın, görün ki, bura nə gündədir, bu nədir? Siz buna nə ad verə bilərsiniz? Şərhinizi yazın, kommentlərinizi yazın. Yəni, bununla necə mübarizə apara bilərik biz? Yəni, dövlət qurumlara buna baxmalı da. Neçə illərdir bu, burada bu problem var. Bunu heç kim araşdırmır, bunu heç kim maraqlanmır. İndi bilməm, şikayət olub, olunmuyur lazım qurumlara, amma çox güman ki, o olsa da belə, yəni fikir verən olmayıb. İndi bizim də məqsədimiz odur ki, bunu ictimailəşdirək, göstərək ki, yəni bu biabırsızlıq ardan götürülsün. Bu xəstəlikdir başdan elə. Hələ bura yağış yağanda, bura bataqlıq olur hələn başdır. Buradan keçmək olmuyor. Amma zil, zibil, bilmirsən nədir, turba axır, kanalizasiyadır, bilmir nədir. Bura da kanal gedir nədir, sizə kanalısı. Buna bax. Zibirə bax, sağ ol. Olur.
Salamı öküm. Bu qamışlıq neçə vaxtı var burada? Neçə ili olar? 20 il. Sakin dediyinə görə bu qamışlıq haradasa bir 20 ildir burada var. Yəni 20 ildir cəmaat buna əziyyət çəkir. Heç bir dövlət qurumu buna baxmır, nəzarət eləmir. Yəni bunu aradan götürmür. Yəni gördüyünüz kimi vəziyyət bu gündədir. Hər il zibil, kanal axır, xəstəlik yayılır. Ha gördüyünüz kimi. Bravo. Yəni bu elə bilərsiniz bir qıraq bir yerdir, bir ətrafı bir çək istəyirsən. Bir ətrafı bir çək. Yəni bura yaşayış yeridir gördüyünüz kimi. Yəni burada cəmaat yaşayır, bura qəsəbənin mərkəzidir deyim nə olar ki. Yəni bura elə bir qıraq bir yer deyil deyəm ki. Yəni harası bir başqa bir qıraq bir yerdir ki, burada qamışlıq var. Bura ətraf evlərdir, bura bağçadır. İndi çəkəcəm hamısını göstərəcəm sizə. Bura kafedir, yəni evlərdir, cəmaat yaşayır, bağçalar, məktəbdir o tərəf. Yəni bura yaşayış məntəqəsidir. Mənə başda. Bu ortadakı nədir bilmir hələ. Kimsə belə oxusun çox. Pauza versən, yox çəkirsən? Çəkirəm, sizə verim. Yox, yox, pauza verir, lazım deyil. Burada xüsusi təyinatlı qüvvələr, belə deyək, hazırlıq kesə bilər hətta məncə. Yəni, belə bir yerdə. Yəni, bu o qədər bir çətin kesilməz bir zonadır ki, yəni, onun ortasında nə var, nə yox, bilmiyorum. Yəni. Bura da qabaqlar yadımdadır ki, buranın hamısı zibil idi. Nə üçün indi biraz yaxın cəmaat biraz əl gəzdirib. Ona görə də indi biraz düzələr buralar. Hal-hazırda yəni ki, bu vəziyyət bu günlərdir. Bu da bağçadır, gördüyünüz olaraq bağçadır. Hadi bura. Hələ bağçanın ərazisi də elə yaman gündədir ki, ona da çəkəyim. Yəni əsas, hava da bataqlıqdır. O nə suları da ora yığılır, mən bilmirəm. Yəni çirkən sular da hamısı. Hamısı xəstəlikdir. Bir keçək. Elə nəyə görə baxsan elə səsə çəkən. Çünki bu elə bir eyni buna oxşar bir belə deyək. Kartina belə deyək. Burada da mövcuddur. Onu görəsən. Yəni, bu baxsan ərazisidir. Bu yəni qəsəbənin baxçasıdır. Yəni, bu da gördüyünüz evlərdir. Yəni, gördüyünüz kimi bura heç də bir qıraq bir yer deyil, yəni bura qəsəbənin mərkəzidir. Yəni buyurun, bax. Bu da baxçı. Bu da baxçı. Burada uşaqlar, yəni balaca uşaqlar gəlir. Burada necə məndir? Özünüz baxın da görməyin tay. Yəni şərhsiz belə deyil. Öz şərhlərinizi yazın, yəni fikirlərinizi bildirin. Kommentlərdə paylaşın, bacarınızı paylaşın bu videonu. Zabatlar paylaşsın ki, çünki bunu ictimailəşdirmək lazımdır. Yəni belə olmamalıdır. Bir nə qədər bu zibil içində olar. Bax, burada ora kimi bu yanı uca formalaşmış qamışlıqsa bu gələcəyin yanı formalaşan bir qamışlıq olacaq. Bu zona. Çünki baxılmır, biçilmir, başlı-başla buraxılır. İndi belə eləyək. Pauzaya verəcəyik. Gitəcəyik o birisi zonanı çəkməyə, o tərəfdən çəkəcəyik və o qamışlı o tərəfində göstərəcəyik sizə. Pauzaya ver. Bax, gördüyünüz indi bayaq keçdiyimiz ərazidir. İndi burdan gələcəyik, o tərəfdən çəkəcəyik qamışlıq. İndi ətrafı görəsiniz, o nə var deyək. Yəni, bura gördük ki, kafelərdir, yəni, yaşayış məntəqəsi. Yəni, bura əməl başlı istixanlı kamerətin mərkəzidir. Yəni, belə bir yerdir. Qıraq bir yer sayılmır. Yəni, orada 38 növrə avtobusun dayanacağıdır, yəni kanesi deyil. Gördüyünüz kimi son dayanacağıdır. O tərəfdə məktəbdir. Yaşayış binalardır, gördüyünüz kimi. Gəl. Kaliyaranın mənbəyi. Yəni, çək. Yəni, qəsəbənin mərkəzi. Buyur. Qəsəbənin mərkəzidir. Bu binanı çəkəcəyik, bu dəzirək ətrafını çəkəcəyik. Yəni, qəsəbənin mərkəzidir.
bak bu iki değil, ne bak. Hemen bu var. Üçüldü bu var. Yani üçüldü ben buradan görürüm. Yani budur. Geçen içeri çeker yoksa kalsın daha da göz görsen de size zizli bir lan. Abi bu sefer zizli geldi. Yani daha bu sırıp saklara gidiyor. Ha buyurun. Ya. Ha bu nerede? Yani bu güzel bir manzaradır. Az kadar gelip gidip tamamen evin içine. Yani tamam yakışı. Orada bir yoldu deyin. Orada biraz temizliyorlar ki yani. Ya bu soğumasın. Ya gördüğünüz için bakın. Bak burada ne baksa. Örgü örülür. Yani divar var. Neyse burada dikmek fikri. Şimdi olublar diyesem bir de başa düşürüm ben. Yani dikilip burada çok cuma girişi olurdu. Yani size görürsünüz burada. Buna bak. Para buna bak. Para buna bak. Bir yabırçılık. Yani burada giriş olup yakın ki. Neyse burada kurmak isterim işte. Yani kim bilirse dışarıda komiklerde yazın. Paylaşın yani dostu tag edin. Bu meseleyi biraz da işte maliyetleştirelim. Her yeri gösterelim. Kurumlar bunu görsün. Adiyeti kurumlar bunu görsün ki buna bir tedbir görsünler. Geri o tarafa bir bakalım. Ha gördüğünüz gibi bak evlerdi, yani bu kafedi, hemen baktı yaşlı çıktı bura, yani bura bir kırak bir mekan değil. Bakın bizde değil, kimse de burada biraz abandık işte görmek istiyor. Arkadaşlar çiftçi bir gene buranın bir merdivesini yok öylesi. Bakın arkadaşlar çiftçi, yani gene de bu neyse burada bir işte görsün. Olabilsin belki de burada park salmak istedim işte vaktiyle. Yani bilmirəm yani ben bunu açıklayayım bilmirəm. Yani burada bina da var. Ha park nerede? Buradan park var. Yok yok olabilsin ki burada bir neyse belə deyək ki qəsəbənin ortasında bir park salınması. Xırda bir park olsun. Cəmat oturub belə deyək ki dincəlmək üçün bir yer olsun. Biset qalıb falan fason bir şey. Ama yok ki divar hörülüb burada. Yani divar niye hörülüb? Sen ama boş boşuna böyle divar hörülmez ki. Bu balada bir yerde neredeyse hörülüb burada yağımçı kalıb. Şimdi bilinmir. Yani ama ben bilmirəm. Gidelim biz qabağa da çekelim. Yaçıq deyim ben. Elə bu qalmışdır. Yerdən gələndən var. Bir de deyir elə buranın sakin deyir ki 20 illi burada qalmışlıq var. Valla hamısı zevzi bil. Burada təzə pöhrəliyən qalmışlardır. Gördüyünüz kimi. Yani bura, ora uji qocalar, qoca qalmışlardır. Yani uji qalxıb uji özü yerini tutub. Bu da təzə gördüyünüz kimi pöhrəliyən qalmışlardır. Yavaş yavaş yerin alır. Yani bura olacaq cungli, meşə. Yani gördüyünüz kimi zavrat istixana zonasında, kombinat, istixana kombinat zonasında olacaq keçilməz bir cungli. Yani burada xüsusi təyinatlar belə deyək hazır keçə biləcək rahat. Bax görürüz nə var. Burada yani insanın xəstəlik tutmağı mən çox açıq da deyim sizə. Birinci növbədə bu çəkilişin bir səbəbi də oldu ki şikayətlər gəldi mənə ki burada yani çoxlar xəstələnir, daimi uşaqlar xəstə gəlir burada. Kimə soruşsan tələbələrim çoxu burada xəstədir. İki günə bir xəstələnirlər. Burada yaşayanlar da bizim bu zonada, ətrafda yaxında yaşayanlar. Çox tez xəstələnir. Yayda da timbol yavaş çox xəstələnir. Səbəb də ki, buranı göstərək ki, yəni biz qamışlıq yaxında yaşayırıq. Və oradan ki, hava, virus, antisanitariya, sensibillik. Yəni bu xəstəlik yayır burada. Yəni buna bak. Mən bilmərəm, buranı indi fikirləşirlər ki, kiməsə satsınlar. Burada kimsə yaşın torpaq altında ev tiksinmi? O öz eləyər bunu, başa düşmür. Yəni bu, yəni, qurumlar hara bak. Yani bu ümumiyyətlə bu ərazi, bu ərazi hansı dövlət qurumuna baxırsa, indi o yəqin ki məni görür hal-hazırda. Yani zəhmət olmasa bir zəhmət çəksin, gəlsin bir buranı təmizlətsin, buranı düzəltsin eləsin. Buranı yəni nəyin ki, misal üçün buranı insan qüvvəsinə həll etmək olardı.
yığışıb sakinlər buranı təmizləyə bilər misal üçün deyək də. Belə bir birlik yaradıb buranı düzəltmək olar. Amma burada tək bununla bitmir. İş olar ki, bura uje bir növəsində 60 qamışlıqdır, bataqlıqdır. Burada yəni düzəldir 1000 dənə heyvan var, əşərat var. Yəni hələ burada ilan çıxsa mən heç təəccüblənmərəm. Yəni burada hər şey mövcud ola bilər. Ona görə bura qoşa adi insanlar girməyə qorxuludur. Bitmək ki, buranı təmizləmək. Plus buranı utambovka eləmək lazımdır. Bura bir asfalt çəkilməlidir, bura düzəlməlidir. Bura yəni bura texnika işləməlidir. Yəni burada adi sakinlərin əlində gücündə olan bir şey deyil. Yəni bura dövlət qurumları yaxınlaşıb buranı işin həlləməlidir. Ümumiyyətlə götürəndə bu ərazi çox da böyük ərazi deyil ki, yəni deyək ki, 2 kilometrlər bir ərazi deyək ki, buranı düzəltmək mümkün olmasın. Yəni bu ərazini məncə rahatlıqla xırda bir məbləğə dövlət qurumları həll eləyə bilər. Yəni bu qədər də cəmaata hədəf verməz. Yəni böyük bir ərazi deyil. Məncə bura 2 dənə buldozer və falan məşəkkən texnika töksən, buranı həll etmək olar. Yəni məncə bizim dövlətdə də bunun üçün də vəsait də var, güc də var. Yəni hər bir şey var. Yəni buyurun baxın, yəni bura şərh eləmək dəyməz. Yəni bu budur. Yəni bu neçə 3 metr qamış, 3 metr qamış, ağacdır bu cür. Yəni bu cür qamışdır, bu cür ağacdır. Yəni bunun biraz qolu qanadı olsa bura vaxt heç o tərəf görsənməz. Yəni bax, budur. Yəni neçə vaxtı mən açıq deyim, bunu çəkmək istəyirdim. Yəni Tayujet belə deyir, Rusiyanın Kipela. Ona görə də qərara gəldim ki, bu günə gəlim çəkeyim, bunu ictimailəşdirim. Çünki bu belə olmaz, belə getməyəcək. Bax, orada nəsə hoplanır ora bura, bilmirəm, sürünür orada və yaxından, yəni fikirəm, bilmirəm, ilandır, nədirsə orada sürünür. Yəni, biraz uzaqlaşaq, yəni, ola bilər ki, nəsə orada bir həşəratlar var. Yəni, bu başda nə qəpə problemdir. Bunu çoxdan ictimailəşdirmək istəyirdim kimi. Bugün gəldim ki, yəni, cəmaatın şikayəti, cəmaatın bunun razılığı, yəni, dəfələrlə bunun haqqında bir müzakirələr gedir. Yəni tələbələr danışır bunun haqqında, adi sakinlər danışır, böyüklər, kiçiklər, hamı bunun haqqında danışır və mən də qərara gəldim ki, bunun haqqında nəhayət ki, bir ictimailəşdirim, göstərim. Yəni bir paylaşaq, yəni əziz abratlar, sabutçu sakinləri, buna bir yana qalmayın, bunu paylaşın, Facebook səhifələrdə, sosial şəbəkələrdə hər yerdə paylaşın ki, bunu hamı görsün. Yəni bunu ictimailəşdirək ki, buna da bir tədbir görülsün. Yəni gəlsin lazımi qurumlarına baxsın, bunu aradan götürsün bu qamışları. Bu belə həm estetik cəhətdən belə deyək. Yəni bu ən son deyərsiz estetik cəhətdən yəni pis görsənir. Ən birinci növbədə bu antisanitariyadır, xəstəlikdir. Yəni burada insanlar normal yaşaya bilməz. Yəni biz belə deyək, normal sivil bir dünyada yaşayırıq, sivil bir ölkədə yaşayırıq. Yəni bizim belə bir qamışlığın ya o mərkəzdə bir qamışlıq olmaq heç bir normal bir deyil. Məncə belədir. Bax, çəkilir var. Yəni, burada gördüyünüz kimi çəkilsə görsənir də hamısı. İndi burada zabatda yaşamayanlar bilmir. Bura əməlli başlı yaşayış yeridir. Yəni, qəsəbənin mərkəzidir bura. Burada o tərəfə də evlər var, o tərəfə də evlər var. Hələ o tərəfə də evlər var. Yəni, bura heç bir qıraq bir yer sayılmır. Yəni, bura bir qıraq yer olsaydı, yenə dediyim kimi, qıraq bir yer olsaydı, bəlkə də mən bunu ictimailəşdirməzdim. Çünki qıraq yer həmişə biraz indi yaxşı baxımlı olmur. Amma bura mərkəzdir, bura göz qabağıdır. Bunu hər gün biz görürük. İndi bura hələ, belə deyək, hələ hava indi istiləşib, hələ çox hiss olunmur. Və hələ bunun haqqında bir dənə reportaj edəcəm. Əgər bu ona kimi bu yox olmasa, yayda mən sizə buranı görürük. Qızmar istidə, burada səsdən, mıq-mıqdan, ağca-qanatdan bizə bir çəkiş gücünə aparacaq. Yəni mən qərar gəlir ki, birinci bu fəsildə çəkim, yəni bunu göstərdim. Əgər bu yox olmasa, mən bir dəfə də bunu çəkirəm, bir dəfə də ictimailəşdirəcəyim. Lazım qurmalı, lazım olsa məktub da yazacaq. Sadəcə, hamımız birləşəyim, zabatlılar, samutçu sakinləri, paylaşın. Yəni bunu daha çox adam görsün, daha çox insanlar görsün. Yəni bir gənə qalmayın, şəhərdə, kommentlərdə yazın, öz fikrinizi bildirin. Başqa hərə bir yerlər varsa, gəlin oralar çəkin, ictimailəşdirək, biz yəni, zabatımızı təmizləyək, yaxşı bir versə çıxardaq. Stop. Bax. Yəni güc birlikdədir belə deyək. Güc birlikdədir. Ona görə də birləşin, tələb eləyəyim buranı təmizləsinlər.
buranı yaxşılaşsınlar. Yəni biz heç nə artıq əsik bir şey istəmirik. Sadəcə istəyirik ki, belə deyək, bizim övladlarımız, bizim özümüz yaxşı, təmiz bir yerdə yaşasın. Yəni belə bir antisanitariya ilə üzə gəlməsin. Yəni bura məktəbdir gördüyünüz kimi. Burada uşaqlar dərs keçir o tərəfdə. Ən pisi də ki, bura bağçadır. Kiçik uşaqlar burada yəni tərbiyə alır. Yəni belə bir yerdə belə bir antisanitariya bir yer. Bax budur. Hə, deməli tapayım. Videomuzu belə bitireyim. İzlədiniz, gördünüz hər şeyi. İndi sizdən bir şey qalır ki, bunu paylaşın, bacarınız qədər sosial şəbəkələrdə paylaşın. Hər bir yerdə, harada bacardınız, paylaşın, dostu tanışayı, linkləri yollayın ki, bunu hamı görsün. Bunu birləşəyin, buranı biz səsimizi bir qoyağın, buranı düzəltdirəyin. Yəni bunun dövlətin qurumların borcudur bunu düzəltməyə. Onun ki, bu ərazi dövlətin ərazisidir, bizim xalqımızın ərazisidir. Bura yəni kimisə, belə deyək, evin ərazisi deyək ki, bu biz kimsə evinə girmişik. Bu bizim xalqın dövlətin ərazisidir. Buna dövlət qurumları baxmalıdır. Hansı ki, biz səsləri seçirik. Gəlsinlər, buyursunlar, baxsınlar. Budur. İzlədiyinizə görə çox sağ olun. İnşallah güc birlikdədir. Biz bunu bacararıq.